Əruz bala, gül bala, məndən sən, yaxşısan? Sən xoş gəlirsən. Əruz bala, şairlər yurdu Qazaq elindəndir. Qazaqdan gəldi bura, özlər apası da sənətkardır. Sərdar qardaşımı salamlayıram. Nalar apasıdır, özlə sözünü deyənlərdəndir. Ya Allahın adı. Əruz bala, bu gün də bir gözəl temayla Qazaqı ritmin üstündə işləyəcəyik, bax. Neçə yaxşı yoxdur. Əgər istək varsa,
Onun müəllim o istəyi, o tələbədən o istedadı çıxartmalıdır. Müəllim. Yenə deyirəm, Allah hamıya can sağlığı versin. Gördüyümüz işlər göz qabağındadır. Evləniz müəllimin yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmiryolçular Mədəni Sarayının qapısı xalqının balalarının üzünə açıqdır. Kimin də ürəyi istəyir, gəlsin. Bax, biz saat neçədindir? Saat 5-dir. Saat 5-dir. Hələ biz gözlədik, o kimsə də gəlməli idi bura, qonaq gəlməli idi. Bizim çayımızı, çörəyimizi biz hazırlamışdıq ki, qonağın qabağına tərəfdirlər. O qonaq da gəlmədi, özü bilər. O deyir, gec gələn qonaq öz pisəsindən gəlir, hə? Ona görə mən gəlmiş uşaqlar da hamısı var. Bəhruz da, Elmir də, hamısı, Kərim, Mirheydər, hamısı buradaydı. Gözlədilər, belə qabağından çıxdılar, getdilər ki, danalaraq ki, qonaq gəlmədi, gəlmədi. Can sağ olun, kesidə bilərsiniz.